Ermənistanın təxribatları davam edir. Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutuldu. Ermənistan konstitusiyaya dəyişiklik etməklə Azərbaycana qarşı ərazi iddialarından bir dəfəlik qanuni olaraq imtina etməlidir. Xarici İşlər Naziri Ceyhun Bayramov. Nəsrullahın ölümü məqsədimizə çatmaq üçün vacib şərtlərdən idi. İsrailin baş naziri Benjamin Netanyahu. İran Xarici İşlər Naziri isə Hizbullah liderinin öldürülməsinin cavabsız qalmayacağını açıqladı. Hər vaxtınız xeyir olsun. ETV Xəbər efirdədir. Studiyada Aydan Şıxəliyevadır. Sentyabrın 28-i saat 23:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Keşişkənd rayonunun Almalı yaşayış məntəqəsi istiqamətindəki mövqələrindən ordumuzun Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Yuxarı Buzqov yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. Görünür, Ermənistan rəhbərliyi 4 il əvvəl baş verənlərdən düzgün nəticə çıxarmayıb vətən müharibəsinin 3-cü günü baş verənlərə nəzər yetirəcəyi. Gecə ərzində gərgin döyüşlər davam edib, düşmənin şəxsi heyəti məhv edilib. Ağdərə istiqamətində Ermənistan silahlı qüvvələrinə məxsus tanklar darmadağın edilib. Artilleriya bölmələrimiz düşmənə sarsıdıcı zərbələr endirib. Füzuli şəhərinin azad olunması uğrunda döyüşlər davam edir. Səhər saatlarında cəbhənin Füzuli-Cəbrayıl istiqamətində Ermənistan qoşunlarının daha 4 tankı məhv edilir. Düşmənin bundan başqa da ciddi itkiləri var. Xocavənd rayonu istiqamətində Ermənistan silahlı qüvvələri bölmələrinin Uraqan yaylım atəş sistemi məhv edilir. Azərbaycan ordusunun dəqiq atəş zərbələri nəticəsində Ermənistan silahlı qüvvələrinin işğal altında olan Xocavənd rayonu bu ərazidə yerləşdirilən 3-cü Martuni motatçı alayı darmadağın edilir. Ermənistan ordusunun komandanlığı hər kəsə müraciət edərək ölən və yaralıların təxliyə edilməsi üçün nəqliyyat vasitələri ilə kömək edilməsini istəyir. Həm ön, həm də informasiya cəbhəsində gedən döyüşlərin fonunda dövlət başçısının Rusiya bir kanalında canlı yayıma qoşulması və suallara aydın səlis cavabları qarşı tərəfə ciddi mənəvi sarsıntılar yaşadır. Elə təsadüfü deyil ki, Azərbaycan prezidentindən dərhal sonra Paşinyanın eyni kanala müsahibəsi cavabdan çox sual yaradır. Hər kəs bir nəfər kimi könüllü qaydada ordu sıralarına qoşulmağa can atır. Amma hələ ki, bu məsuliyyət hərbi vəzifələrin və müasir silahların öhdəsinə düşür. Hər növbəti uğur düşməni bir az da sarsıdır. Düşmən tapdağındakı Xankəndi şəhərində əhalinin körtəbəyi şəkildə təxliyəsinə başlanılır. İnsanlar kütləvi şəkildə Ermənistanın paytaxtı İrəvana göndərilir. Belə bir vaxtda Azərbaycan Respublika Müalicəvi Diagnostika Mərkəzinin qarşısında böyük izdiham yaşanır. Bu izdihamı böyük ürəkli adamlar yaradır. Canından keçməyə hazır olanlar üçün qanından keçən böyük ürəkli adamlar. Zəfərdən sonra sülh təklifi ilə çıxış edən tərəf də Azərbaycan oldu. Müharibənin başa çatması isə yeni reallıqlar yaratdı. Elə Xarici İşlər Naziri Ceyhun Bayramov da BMT Təhlükəsizlik Şurasının 79-cu sessiyasında çıxışında bundan danışıb. Nazir deyib ki, Azərbaycanın suverenliyi və ərazi bütövlüyünün bərpası Cənubi Qafqazda yeni mühit formalaşdırıb. İşğala son qoymaqla Azərbaycan düşmənçilik səhifəsini bağlayıb. Son bir il ərzində Azərbaycan və Ermənistan birbaşa iki tərəfli danışıqlar yolu ilə normallaşma prosesində, xüsusən də dövlət sərhədinin delimitasiyası və demarkasiyası üzrə iki tərəfli saziş layihəsinin etimadın möhkəmləndirilməsi üzrə tədbirlər kompleksinin hazırlanması ilə bağlı mühüm irəliləyişlər əldə ediblər. Azərbaycan təkcə öz milli təhlükəsizliyi və rifahı üçün deyil, həm də bütün regionun daha yaxşı gələcəyi üçün məsuliyyət hissi ilə hərəkət edərək bu prosesi irəli aparmağa davam edəcək. Buna nail olmaq üçün qətiyyətliyik. Normallaşma prosesini başa çatdırmaq üçün Ermənistan konstitusiyaya dəyişiklik etməklə Azərbaycana qarşı ərazi iddialarından birdəfəliyi qanuni olaraq imtina etməlidir. Qismən sülh variant deyil. Bu kritik anda Azərbaycan tam məsuliyyət hissi ilə normallaşma prosesini başa çatdırmaq məqsədi ilə qalan maneələri aradan qaldırmaq üçün sürətli addımlar atmağa çağırır.
İsrail ordusu Beyrut'a növbəti hava zərbəsi zamanı Hizbullahın kəşfiyyat rəhbəri Həsən Xəlil Yasini və hərəkatın liderlərindən biri Nabil Kaukunun zərərsizləşdirdiyini bildirib. Paylaşılan məlumata əsasən Həsən Xəlil Yasin İsrailin şimalında yaşayan vətəndaşlara qarşı hücumlarını planlaşdıran şəxslərdən biri olub. Bundan əlavə İsrail ordusu Livanda Hizbullahın silah anbarları və raket buraxılış qurğularının olduğu onlarla hədəfi vurub. Qeyd edək ki, Hizbullah hələ ki bununla bağlı şərh verməyib. Baş verənlərin fonunda İran BMT Təhlükəsizliyi Şurasının çağrılmasını tələb edib. Həmçinin ölkədə İsrailin hücumu nəticəsində həlak olan Hizbullah hərəkatının lideri Həsən Nəsrullahın xatirəsinə 5 günlük matəm elan olunub. Bununla bağlı İranın ali rəhbəri Ayətullah Əli Xamenei müvafiq qərar verib. İsrailin baş naziri Benyamin Netanyahu Hizbullah hərəkatının lideri Həsən Nəsrullahın ölümünü şərh edib. O bildirib ki, Nəsrullahın aradan qaldırılması barədə göstərişi şəxsən özü verib. Onun sözlərinə görə bu, İsrailin qarşısına qoyduğu məqsədlərə çatmaq üçün zəruri şərtlərdən biri idi. Nəsrullahın ölümü qarşımıza qoyduğumuz məqsədlərə çatmaq üçün vacib şərt idi. Ölkəmizin şimalında yaşayan sakinlərin evlərinə təhlükəsiz qayıtması və gələcəkdə regiondakı güc balansının dəyişdirilməsi əsas vəzifələrimizdəndir. Həsən Nəsrullah sağ olduğu müddətdə Hizbullahın imkanlarını tez bir zamanda bərpa edə biləcəkdi. Buna görə də göstəriş verdim. Nəsrullah artıq yoxdur, lakin iş hələ ki tamamlanmayıb. Qarşıdakı günlərdə böyük çağırışlarla üzləşəcəyik. İran Xarici İşlər Nazirliyinin məsələyə münasibəti özünü çox gözlətməyib. Hizbullah lideri Həsən Nəsrullahın öldürülməsi cavabsız qalmayacaq. İranın Xarici İşlər Naziri Abbas Əraqçı İran dövlət mediasına belə bir açıqlama verib. O, İranın Livanın yanında olacağını deyib. Qeyd edək ki, İsrail Həsən Nəsrullahın Beyrutun cənub ətraflarında İranın dəstəklədiyi qruplaşmanın qərargahına hava hücumu nəticəsində öldürüldüyünü açıqlayıb. Amerika şərik ən cinayət həst. Bizim fikrimizcə, Amerika bu cinayətin ortağıdır və heç bir şəkildə özünü bu reallıqdan ayıra bilməz. Bu hadisənin qurbanlarının qanı şübhəsiz ki, cavabsız qalmayacaq və biz mütləq Livanın yanında olacaq. Əlbəttə, bu böyük iddiadır, lakin mübarizədə heç bir dəyişikliyə səbəb olmayacaq. Bugün Hizbullahın qüdrətinin miqyası müqayisə oluna bilməz. Nəsrullahın qanı Hizbullahın gücünü və qüdrətini daha da artıracaq. İranın Xarici İşlər Naziri Abbas Əraqçı həmçinin İsrailin Beyruta hücumu zamanı İran İnqilab Keşikçiləri Korpusunun komandirinin mavini Abbas Nilforuşanın da öldürüldüyünü təsdiqləyib. İran Dövlət Televiziyası Abbas Nilforuşanın yas mərasimindən kadrlar nümayiş etdirib. Qızğın templə davam edən daha bir müharibə Rusiyanın 7 regionu yüzlərlə dron hücumu ilə üzləşib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Ən çox dron Volqoqrad vilayətində qeydə alınıb. Burada 67 pilotsuz uçuş aparatı zərərsizləşdirilib. Belqrad vilayətinə isə 17 drondan hücum olub. Dağıntı barədə məlumatın toplanması və dəyən ziyanın qiymətləndirilməsi ilə bağlı işlər davam edir. Rusiya ordusu isə Zaporojiyə 13 hava zərbəsi endirib. Azı 16 nəfər xəsarət alıb mülki infrastruktura, o cümlədən 200-ə yaxın mənzilə ziyan dəyib. Xilas etmə işlərinin yekunlaşdığı bildirilir. Həmçinin hücum səbəbindən qatarların hərəkəti dəyişdirilib. Meksikanın cənub-qərbində Con qasırğası bir sıra fəsadlara yol açıb. Qasırğa səbəbindən daşqın və torpaq sürüşməsi baş verib. Aralarında az yaşlılar da olmaqla azı 22 nəfər həyatını itirib. Hazırda dağıntılar altında qalan insanların xilas olunması üzrə işlər aparılır. Bakının Sabunçu qəsəbəsində isə nə daşqın olub, nə də torpaq sürüşməsi, ancaq sakinlər narahatlıq keçirirlər. Onların sözlərinə görə yollar bərbad vəziyyətdədir. Təbii fəlakətin baş verməsinə ehtiyac yoxdur. Burada yağış, qarın yağması ilə nələrin yaşanacağını təsəvvür etmək o qədər də çətin deyil.
Geç yerimiz çok pis vəziyyətdədir. Maşın da sürdük, maşın dağıdır, məhv verir maşını. Yəni bak bunu da ki 50 manatdan hamımız qoyub yolu düzəltmişik, amma xeyri yox. Dəfələrlə aidiyyəti qurumlara şikayət eləmişik, yenə də baxan yoxdur bu yollara. Bakının ən qədim yaşayış məskənlərindən biri Sabunçu rayonudur. Bu dəfə onun tarixiliyindən, qədimliyindən yox, rayonun Sabunçu qəsəbəsinin yayda tozlu, qışda palçıqlı küçələrindən danışacağıq. Ən yaxşısı çətinliyi sakinlərin dilindən işləyək. Uşağımız məktəbə gedə bilmir, yaşlı adamlar, xəstələrimiz, skoru çağırırıq, valla 3 saada, 4 saada gəlir. Bir yana getmək istəyirik, taksilər çıxmır yuxarı. Biz 40 ildir burada yaşayırıq, biz yol üzü görməmişik. Bu gördüyünüz yolları da nə görürsünüzsə, cəmaat öz gücünə düzəldir. Gətirir dəmir qırığıdır, çıngıldır, tökdür, cəmaat özü yayır. Məktəbə uşaq gedir, uşaqlar gəlir, maşın çağırır, taksi çağırır, valla gəlir, deyinə-deyinə yoldan o tərəfə qayıdıb gedir. Sakinlər deyir ki, yola dəfələrlə öz hesablarına çıngıl daş töküblər. Amma heç bir faydası yoxdur. Yağışlı, qarlı havalarda isə buranı təsəvvür etmək o qədər də çətin deyil. Gözümüzdə sanın bu vəziyyətdədir yol, bərbat vəziyyətdə. Yığılır cəmaat 5-10 manatdan, 50 manatdan, 100 manatdan düzəldirik, yenə bərbat hala qalır. Yəni uşaqlar məktəbə gedir, bir aydan bir əhqabarlıq, yəni pis vəziyyətdədir. Yağış yağdı, bura vəbşi bərbat halda olur. Nə maşın dözür, uşaqlar məktəbə gedəndə bütün ayaqları su olur. Öz cibimiz hesabına yolu düzəldirik, biraz da olsa düzəldirik ki, uşaqlara görə. Amma yenə də xeyri yoxdur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, həmin yollar agentliyin balansında deyil. Sabunçu rayon icra hakimiyyətindən isə məsələ ilə bağlı bildirildi ki, rayonun bütün qəsəbələrində olduğu kimi Sabunçu qəsəbəsində də qəsəbə daxili yolların asfaltlanması mərkəzləşmiş qaydada aidiyyəti üzrə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən dövlət investisiya proqramları çərçivəsində həyata keçirilir. Sabunçu qəsəbəsində Əzim Əzimzadə küçəsində yolun asfaltlanması ilə əlaqədar tədbirlərin investisiya proqramına salınması üçün Sabunçu rayon icra hakimiyyəti tərəfindən aidiyyəti üzrə müraciət olunub. Sabunçu rayon bələdiyyəsindən isə məsələ ilə bağlı bildirildi ki, sözü gedən ərazinin böyük hissəsi SOKAR-a aid olduğu üçün məsələ bu qədər yubanıb. Hamısı sənədsiz evlərdir. O sənədsiz evlər olmağına görə də biz oradan vergi də yığa bilmirik. Bələdiyyənin də o maliyyəsi vergilərdən müəyyən olunur. Ora rayon rəhbərliyinin diqqət mərkəzindədir. Biz də onu gələn il üçün planlaşdırmışıq. Bu yüzümüzə gələn il üçün. İnşallah o yollar da, daxili yollar biz tərəfimizdən, ümumi yollar da Azərbaycan Servis tərəfindən təmir olunacaq. Onu da qeyd edək ki, nə az, nə çox, düz 5 il bundan əvvəldə əməkdaşlarımız tərəfindən bu məsələ araşdırılıb. Amma necə deyərlər, köhnə hamam, köhnə tas, heç nə dəyişilməyib. Ümid edirik ki, məsələ bu dəfə həllini tapacaq. İTV Xəbərə baxırsınız. Minlərlə Yeni Zelandiyalı haka rəqsini eyni vaxtda ifa edərək Guinness-in rekordlar kitabına düşüblər. Bunun üçün meydançaya müxtəlif yaş kateqoriyasından olan insanlar çıxıb. Onların rekordu Guinness nümayəndələri tərəfindən təsdiqlənib. Qeyd edək ki, haka yerli Maori xalqının təntənəli döyüş rəqsidir. Yeni Zelandiya rəqbi komandaları tərəfindən maç başlamazdan əvvəl populyar rəqs olaraq ifa olunur. Azərbaycan rəqqasları isə Qazaxıstanda keçirilən Azərbaycan Mədəniyyəti Günləri çərçivəsində baş tutan möhtəşəm qala konsertdə çıxışları ilə izləyənləri heyrətləndiriblər. Rəsmilər, iki ölkənin elm, mədəniyyət xadimləri, musiqisevərlər proqramından zövq alıblar. Üç gün davam edən konsert, tədbir və təqdimatlar ədəbi, mədəni zənginliklərimizə həmişə maraq göstərən Qazax xalqının yaddaşında silinməz izlər qoyub. Onlar sadəcə rəqs etmirdilər. Musiqini duyur, ritmin ahəngi ilə səhnədə süzürdülər. Artıq neçənci dəfədir ki, Azərbaycan rəqqasları xarici ölkələri fəth edir, özünə və bacarığına heyran qoyur. Bu rəqsdə də həm həvəz, həm zövq, həm sevgi, həm də təcrübə öz sözünü deyirdi. Zaldan isə alqış sədaları kəsilmirdi.
Qazaxstanlıların yaddaşında hələ çox uzun müddət qalacaq. Azərbaycanın Astanada keçirilən mədəniyyət günləri təəssüf ki, başa çatır, amma elə bir yekun vurur ki, möhtəşəm qala konserti ilə. Əsrarəngiz ifaçılarımız, saz havası, iki xalqın nümayəndələrinin duetini demirəm hələ. Hər birinin bu tədbirdə xüsusi yeri var idi. Hər çıxış da gecədə öz izini buraxırdı, bu mötəbər tədbirə damğasını vururdu. Xüsusilə seçilən ifalardan biri də İlham Qasımovanın Qazaxstanlı həmkarı ilə birlikdə ifa etdiyi Ey Vətən mahnısı və əfsanəvi Zəngəzur yallısı oldu. Bir saatdan çox davam edən tədbir Müslim Maqamayevin Azərbaycan ifası ilə yekunlaşdı. Möhtəşəm konsertdir. Çox sağ olsunlar. Azərbaycanın ən gözəl xalq artistlərinin burada olması olduqca dəyərli və heyrətamizdir. Mən elə heyran olmuşam ki, bütün təşkilatçılara, səfirliyə, sənətkarlara minnətdaram. Tədbir böyük əmək tələb edib. Bundan öncə heç saz alətində ifa eşitmişdiniz? Bilirsiniz, mən bu musiqini eşitmişdim, amma bilmirdim hansı alətlə ifa olunur. Bizdə də buna oxşar musiqi aləti var. Çox xoşuma gəldi. Tədbir artıq yekunlaşıb, lakin kimsə məkanı tərk etməyə tələsmir. Baş tutan möhtəşəm konsert proqramını müzakirə edirlər. Mən mədəni heyrət içindəyim. Ümumiyyətlə, Azərbaycanı çox sevirəm. Çox bəyəndiyim ölkədir. Noyabrda ora köçməyi planlaşdırıram. 2 ildir ora gedib gəlirəm. Ölkələrimiz arasında turizmi inkişaf etdirmək istəyirəm. Ona görə də bu tədbirdə iştirak etmək mənim üçün fəxridir. Emosiyalarım yüksək həddədir. Bu günlərdə Azərbaycan sənətçiləri, Azərbaycan elmini təmsil edən bizim görkəmli şəxsiyyətlərimiz istəyir deməli elmimizi, ədəbiyyatımızı və eyni zamanda dəncə sənətimizi layiqi ilə çox yüksək səviyyədə təmsil etdilər. Və təbii ki, bu günlərdə 4 gün Azərbaycan mədəniyyətinin sənətini təqdim etmək üçün, tam şəkildə göstərmək üçün azdır. Qardaşlarımızın hər gəlişi bayramdır. Burada keçirilən günlər o qədər rəngarək, pozitiv emosiyalarla dolu idi ki, bugün zal sənətçiləri buraxmaq istəmirdi. Bu əladır, çünki tədbiri təşkil etmək üçün gələn hər insan ölkələrimiz arasında dostluğun möhkəmlənməsinə böyük töhfə verir. Bizim bu istiqamətdə daha çox işləməyimiz önəmlidir. Cənab Nazirlə razılaşmaya gəldik ki, bu tip tədbirlər daha çox və tez-tez keçirilsin. Ötən ildə Azərbaycanda, Bakıda, Qazaxıstanın mədəniyyət günləri çox böyük müvəffəqiyyətlə keçirildi. Bir neçə gündür ki, artıq Qazaxıstanda biz buna başlamışıq. Azərbaycan və Qazaxıstan xalqlarının tarixin dərinliklərindən gələn bir adət ənənələri vardır. Və bu adət ənənələr bizim dil birliyimizə, ortaq mədəniyyətimizə, etnik köklərimizə əsaslanır və bugün hazırda biz artıq strateji tərəfdaş və müttəfiqik. İki xalqı bir-birinə daha da sıx və yaxın edən mədəniyyət günləri bununla da işini yekunlaşdırdı. Biz də həm Qazaxıstanlılar, həm də Qazaxıstanla sağollaşdıq. Yenidən görüşmək ümidilə. Rəqsanə Qasımzadə, Səfər Nəzirov, İTV Xəbər, Astana, Qazaxıstan. Rəngkarlıq, rəssamlıq, heykəltaraşlıq, xalq sənəti və daha nələr nələr. Paytaxtda da incə sənətin təbliği aparılır. Müxtəlif əl işlərindən ibarət sərgi keçirilib, ziyarətçilər burada zövq almaqla yanaşı, həm də xeyriyyə missiyasını həyata keçirmiş olurlar. Rəngarəng masalar, maraqlı əl işləri, gözəl abhava. Bugün Bakıda keçirilən əl işləri sərgisinə gələn qonaqları məhz bu mənzərə qarşılayıb. Bir-birindən maraqlı bəzək əşyaları, oyuncaqlar, geyimlər, suvenirlər ziyarətçilərin marağına səbəb olub. Əl əməyini qonaqlara böyük həyəcan və sevinclə təqdim edən ustalar belə bir sərginin keçirilməsindən məmnun olduqlarını deyirlər. Artıq bir ildir ki, bu işlə məşğulam. Hamısı əl işləridir, təbii daşlardan hazırlanır. Bugün də bu məhsulları təqdim edirik burada.
Ümid edirəm ki, inşallah yaxşı olar. Burada bizim tikilmiş paltalarımız var, hamısı özel tasarımdır. El işlerimiz var ki, hansı ki yağlı boyalarla işlenmiş tablolardı. Ve pambıq sapdan toxunmuş kuklalardı ki, burada sərgilənir. Biz sərgide ilk defa da iştirak edirik. Her biri toxuma el işidir. Toxumalarımız bir günə hazırlanır. Daha çox gənc analar, uşaqlar üçün yəni nəzərdə tutulub. Amma böyüklər üçün də alan var, müştərilərimiz var. Yəni burada ab-hava çox yaxşıdır. Her şey çok güzeldi. Sərgidə az yaşlı ziyarətçilər də unudulmayıb. Onlar üçün müxtəlif masterklasslar təşkil edilib. Rəngləmələr, bəzək əşyalarının hazırlanması dərsləri uşaqların zamanlarını əyləncəli və faydalı keçirməklərinə kömək edib. Göz oxşayan müxtəlif təamlar, şirniyyatlar isə balaca qonaqlarla yanaşı böyüklərin də ürəyincə idi. Sərgi iştirakçıları arasında məşhur sima ilə qarşılaşmaq isə həm xoş, həm də maraqlı idi. Bəhram Bağırzadə kitablarını təqdim etmək üçün sərgidə iştirak edirdi. Mən keçən dəfə də dedim, Bakı şəhərində məmləkətimizin paytaxtında böyük hadisələr baş verir. Bu yaxında Formula 1-i yola saldı, COP29-u hazırlaşırıb. Və onun arasında belə bir sərgilər keçirir və mənim uşaqlığımın pasajında 19.01-də belə bir möhtəşəm yarmarka sərgi keçirir. Bəhram əmmə də burada iştirak edir və öz balaca oxucularından görüşürəm. Müntəzəm olaraq keçirilən sərgilər zamanı əl işlərinin satışını həyata keçirməklə yanaşı, burada xeyriyyə missiyası da unudulmayıb. Xüsusi hazırlanan masalardan gələn gəlir uşaq evlərinə, ehtiyacı olan ailələri yardım gözləyən insanlara veriləcək. Burada gümüşdən əl işləri, sabun məmulatları, oyuncaqlar, interyer əşyalarının yer aldığı, uşaqlar və böyüklər üçün ustad dərslərinin keçirildiyi 80-dən çox masa var. Eləcə də hər zaman olduğu kimi xeyriyyə məqsədi ilə də bir neçə masamız mövcuddur. Misal üçün, iştirakçılardan biri həmin masadan əldə edilən gəliri uşaq evinə xərcləyir. Digər masada isə qızlar qazancı xərçəngdən əziyyət çəkən rəfiqələrinin müalicəsinə dəstək üçün satış həyata keçirirlər. Əmək fayda gətirir, inkişaf etdirir, həyatda bir sıra məqsədlərə çatmağa kömək olur. Zəhmətlə ərsəyə gələn hər şey gözəldir. Elə bu sərginin özü kimi. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.